içerisinde biz ilerledik. Dedi ki, bu Abdülmelin'e filosofen, bu hep sanada olan siyaset mevzuların ad günlerinde bir tedbire çevirmek daha mesele uygun olur. Yani hansa çok dar bir çevrede Fikret Bey'in ad gününü geydirmek vardı ki Faygır Hanım onu Bakısında tercih kanasında ilermişti. Ama biz dedi ki siyasi mevzularla bağlı ve mevzusen siyasi mevzus meselesini her zaman gündemde saklamak için biz bu tedbirleri de enenevi şekilde bu cür edeyim. Diğer siyasi mevzularımızla Allah hamısını kapısını açsın. Ve onların ad günlerinde onların hayatındaki diğer önemli meseleleri de aslında içtimai parmakta eləsək daha çok siyasi mevzus meseleleri müzakir olurlar. Daha çok siyasi mevzus meseleleri gündemde var. O bakımdan böyle bir karara geldik ve bu meselenin bütün yükünü, bütün eziyetini de ilerisinde Fikret'in ailesi çekti. Faiye Hanım'a ona teşekkür ederim. Hem devletnameleri ayrıca o gönderip, yeri gelip o tanışı. Çünkü bu meseleleri aslında mehfuz ailelerinin özleri eriyende daha bence daha etekli olur. Çünkü bu biraz da şahsi meseleleri. Ona göre bu da bir vesile olsun diye dedik ki siyasi mevzus meselelerini müzakir edelim. Bizim ailemize destek olduğunuz için, benim ve ailemi tek koymadığınız için, ben aslında çok adama avaz verdiymişken, çok adama davetname göndermiştim ama nedense olabilir işler zaten olurdu. Ama ben böyle düşünürüm ki bizim bu mahpusların, siyasi mahpusların müdafi eləmək için hamı birleşmelidir. Yani her ne bahanayla olmuş olsa, işle, her neyle bağlı olmuş olsa da çünkü bunlar müdafiye olunduqca, gündemde olunduqca bunlar azadlığa çıxacaklar. Ve her halde hiç kəs bilmir ki, onların aileleri yani hansı çətinliklər yaşırlar, mənəvi hansı təziklərə məruz qalıblar və yaşamağa da davam edirlər. Naməlum, məçul bir zamana qədər bu davam edəcəkdir bizdə. Məçul bir zamanda gözləməncək biz məlumuzdan gözləmək gəlirik. Bir də ki, Əvəz bəy demişkən, siyasi məhbusların ən orada motivə edən, ən güc verən şey budur ki, onlar bilirlər, bilsinlər ki, eşikdə onları müdafiə edən var. Onları yaddan çıxartmayıblar, onları her dəqiqə gündəmə gəlir, adları çəkilir, odur, budur. Amma bir şey var ki, mən o gün Fikrətin ad günümüzündə də, yəni 17-sidir də, yəni zaman belə oldu ki, biz bugün elədik. Tədqiqxanada da və ictimaiyyətdə də, yəni hakimiyyət tərəfindən ya hər kəs olsun, bu cür tədbirləri pozmağa çalışmaq onlara daha bir mənəvi təzyiq eləməkdir. O gündəmə mən tədqiqxanada tortu və şeylərə Əvəz bəyə danışdım. Zor-zor ki, şamı belə qoymurdular mən içəriyə aparam. Çünki mən ona dedim ki, sən el fikirləşsən ki, bir dənə şamla o sevinəcəkdir, ona görə qoymuşam bunu eləyəm. Mən bunu düşünürəm ki, bu siyasi məsələlərdə, bu məsələlərdə ən böyük əziyyət çəkən o siyasi məhbusların ailəsidir. Və mən hüquq müdafiəsini bunu təklif edirəm ki, siyasi məhbus siyasını ailələrin də adını salın. Çünki ən böyük əziyyət çəkən, ən böyük təzyiq olunan adamlar elə ailələrdir. Başqa heç kəs, yəni qıraqdan baxana çox asan gəlir ki, ola bilər də, belə olur da. Onların azad sözlərinə görə, onların nələrəsə boyun əyməməklərinə görə onlar qalıblar içərdə, o heç. Bu tərəfdən bizə təzyiqlər olunur. Həmişə bir şey gözdür. Mən səhər bunu deyim ki, səhər köynəyini keyinib gələndə bura uşaqlar soruşurlar ki, bizim atamız nə vaxt gələcəkdir. Bu, həqiqətən dözülməz bir şeydir. Yəni, mən bilmirəm, bunu biz niyə görə yaşamalıyıq? Biz niyə görə ad günün tək getirməliyik? Neysə, mən biraz sonra davam edəm. Yəni, iki övlad yolunu gözləyir.
sırf faaliyetine göre təqib olunarak Azerbaycan hakimiyyeti tarafından yani hapse atılmış siparişi, hapse atılmış bir şahsdır. Təbii ki, arzu edirik ki, növbəti ad gününü inşallah ailəsinin yanında keçirsin. Biz də təbrikləri birbaşa onun özünə edək, belə media vasitəsilə etməyək. Əzizlərim, bəlkə kənardan edə bilirlər ki, biz görmürük kim bizə münasibətdə səmimidir, kim qeyri-səmimidir, kim bundan siyasi dividend yığmaqçını istifadə edir. Hamısını görürük. Hamı şahid üstür, bunun hamısını görürük, yaxşı da bilirik. Bəzən səsimizi çıxardırıq, bəzən səsimizi çıxardırıq, bu başqa məsələdir. Məsələ bundadır ki, axı biz özümüz, öz işimizdə ayrı seçkilik qoymuruq, axı biz özümüz, öz işimizdə baxmırıq ki, bu jurnalistdir, bu blogerdir, bu siyasətçidir, bu kimdir, bu, biz hamısına eyni cür yanaşırıq. Deməli, bu tədbirlərin də hamısında aktiv olmaq bizim sadəcə borcumuzdur, özümüzə görə borcumuzdur, kimə görəsə yox. Öz bağlarımıza, öz əzizlərimizə görə, hansılar ki, bu gün orada əziyyət çəkirlər, hansılar ki, öz siyasi mübarizələrini orada da davam edirlər.